Mən Ceyhun Muradov, Nəriman oğlu, Gürcüstan Xalq Partiyasının Marmur rayon üzrə xüsusi səlahiyyətli nümayəndəsi. İlkin olaraq sizin bu kanalın rəhbərliyinə, təsisçilərinə və sizə dərin minnətdarlığımızı bildiririk ki, bizi dəvət edirsiniz və xalqın qaranlıq fikirlərinə, suallı olan müraciətlərinə burada cavablar tapılır. Mən 2007-ci ildə Gürcüstan Xalq Partiyasının nümayəndəsi, üzvü olmuşam. 2008-ci ildən 2012-ci ilə qədər Gürcüstan Xalq Partiyasının Marmul rayon üzrə xüsusi səlahiyyətli nümayəndəsi olmuşam. Marmulda bildiyiniz kimi bələdiyyə seçkiləri artıq ümumi Gürcüstanda biz bələdiyyə seçkilərini arxada qoyduq və o cümlədən bu seçki Marneuldə də bir mənalı olaraq qarşılanmadı. Marnul rayonunda iki belə deyək, ümumi siyasi partiyalar mübarizəyə qoşuldular, ancaq ikisi daha fəal idi. Gürcü iqtidarda olan Gürcü Arzusu Hərəkatı koalisiyası və müxalifətdə olan Vahid Milli Hərəkat Partiyası. Marnulda keçən seçkilər doğrudan da çox maraqlı oldu. Ona görə ki, bir tərəfdə Milli Hərəkat, digər tərəfdə Gürcü Arzusu koalisiyası demək məncə də düzgün deyildi. Hər iki tərəfdə Vahid Milli Hərəkat idi. Ya bir mənalı olaraq qarşılanır ki, Milli Hərəkat Milli Hərəkata qarşı mübarizə apardı və seçki keçirdi. Bunların fərqi nədədir? Mən fərqini vurğulamaq istəyərdim. Bir tərəfdə duran rəsmi Milli Hərəkatın üzvləri rəsmi bir partiya idi. Digər tərəfdə, yəni iqtidar tərəfdə Milli Hərəkatdan vaxtilə Milli Hərəkatda olub qovulanlar və Milli Hərəkata xəyanət eləyib, oradan çıxıb bu koalisiyaya daxil olan şəxslər idi. Ona görə də mən adlandırıram ki, hər iki tərəf Milli Hərəkat idi. İndi gəlin baxaq görək bu yeni hakimiyyətin Marnuldakı rəhbərləri özlərini nə müti hala, nə mürəkkəf hala salıblar ki, Vahid Milli Hərəkatdan qovulan və Vahid Milli Hərəkata xəyanət eləyən insanları bunlar qəbul eləyir və bir lider kimi özlərinə hökm oxutmağa hazır olurlar. Marnul rayonunda bələdiyyə seçkiləri doğrudan da çox acınacaqlı halda oldu. O cümlədən mən onu vurğulamaq istəyirəm ki, iqtidarın burada biraz səhvləri oldu. Çünki hamıya məlumdur ki, Marneuli rayonunda 85% və çoxluğu Azərbaycan xalqı təşkil eləyir. Gərək bunlar biraz götür-qoy eləyib iqtidardan istənilən bir Azərbaycanı namizəd verərdilər ki, biraz bu seçki qabağı eyfariyanın və qalmaqalın bu qarşısını ala bilərdi. Ancaq çox təəssüflər olsun ki, 130 min Azərbaycanlı toplum olan bir məskəndə qeyri-Azərbaycanlı bir namizəd peyda oldu. O indi Marnul rayonunun icra hakimidir, Merab Topçişvili. Və qələbə qazandı yox, demək olar ki, Merab Topçişvilini konkret olaraq təyin etdilər. Merab Topçişvili kimdir? Onun haqqında istəyərdim biraz məlumat verəm. Qoy xalqın da bəzi suallarına mailə gəlir ki, bu cavab olardı. Ümumiyyətlə, 2012-ci ildə Gürcüstanda keçirilən parlament seçkilərində biz 12-ci ildən də əvvəl çox eşitmişdik ki, paytaxt Tiflisdə və sairə böyük şəhərlərdə, Rustavidə, Batumda, orada, burada biz eşidirdik ki, Azərbaycanlılar haqqında çox böyük təhqiramiz sözlər işlədirdilər. Məsələn, deyirdilər ki, Azərbaycanlılar çox passiv bir millətdir. Azərbaycanlılar istənilən iqtidar nümayəndəsinə səs verməyə malik olan xalqdır. Hər hansı bir hakimiyyətin gəlişindən asılı olmayaraq Azərbaycan xalqı ancaq hakim yönlüdür, hakimiyyət yönlüdür və hakimiyyətə səs verirlər. Biz bütün bunların hamısını nəzərə alaraq 2012-ci ildə parlament seçkilərindən əvvəl böyük bir komanda yaratdıq və bununla bütün ictimaiyyətə, bütün Gürcü siyasətçilərinə, o cümlədən də Gürcüstanla maraqlı olan siyasətçilərə sübut elədik ki, xeyr, Azərbaycan xalqı heç də passiv xalq deyil. Azərbaycan xalqı özü-özünə lider seçməyi, özü-özünə səs verməyi bacaran bir xalqdır. Azərbaycan xalqının özünə xüsusi güvəni var və
öz seçimler var. 2013-cü ildə biz sübut elədik ki, əlbəttə ki, biz hakimiyyətin davleniyalarından, hakimiyyətin repressiyalarından və hakimiyyətin bəzi tədbirlərindən, qorxunç sözlərindən heç də çəkinmirik, heç də qorxmuruq və bizim regionda olan fədakar, şücaətli insanlar 12-ci ildə parlament seçkilərindən əvvəl, yəni Mərkəzi Seçki Komissiyası artıq bəyan eləyəndə ki, parlament seçkiləri təbliğat və təşviqat kampaniyasına start verilir. Dərhal ondan bir gün sonra bizim xalqın şücaətli oğlanları, şücaətli, qeyrətli oğlanları meydanlara çıxmağa özünə borc bildilər, söz deməyi özünə borc bildilər və ən əsası öz haqlarının müdafiəsinə qalxmağa özlərinə borc bildilər. 2012-ci ildə Vahid Milli Hərəkət Partiyasının lideri, keçmiş prezident, ex-prezident Saakaşvilinin devrində biz heç bir repressiyalardan çəkinməyərək meydanlarda olduq. USAID mərkəzində teledebatlarda iştirak elədik. Kəndlərdə bizim seçki kampaniyalarımız keçirildi. Yəni o havanın şaxtalı olmasından çəkinməyərək biz yenə müxalif olduğumuzu, müxalif fikirlər söylədiklərimizi hər yerdə bildirdik. Əfsuslar olsun ki, çox təəssüflər olsun ki, o meydana çıxanların 2 il bundan öncə mənə elə gəlir ki, Merab Topçişvilini bugünkü gün bura gətirib çıxardanların ən böyüyünün zəhməti elə 12-ci ildə meydanlara çıxan insanlar oldu. Çox təəssüf ki, Merab Topçişvili onların heç birindən maraqlanmır. Yəni, Merab Topçişvili heç kim qara qarşına, qara gözünə gətirib orada rayon icrabatçısı təyin eləməyib. Merab Topçişvili kimlərinsə də zəhmətinə gəlib o strukturda əyləşib, o kresloda əyləşib. Bəs burada sual ola bilər ki, o zəhməti keçən insanlar hardadır? O zəhməti keçən insanlar bugünlərim yenə də qalıblar bir kənarda, hansısa bir müəyyən bir kafelərdə, çayxanalarda yenə də özlərinə təsəlli vermək üçün çıxışlar eləyirlər. Ancaq burada bir mənalı olaraq bütün bu proseslərin mən səbəbkarını Marnur rayon icra başçısında görürəm. Çünki o insan maraqlanmalıdır, günü bugün də maraqlanmalıdır və özü özündə sual eləməlidir ki, mən kimin zəhmətinə gəlib bura düşmüşəm və kimlərin bu rolda, bu yolda zəhməti olubdur. Başda vurğulamışdım ki, seçki keçiriləndə hər iki tərəf demək olar ki, Milli Hərəkatın üzvləri idi. Bir tərəfdə, mən təkrar edirəm sözümü, bir tərəfdə rəsmi Vahid Milli Hərəkatın üzvləri, digər tərəfdə Milli Hərəkatdan qovulan və Milli Hərəkata xəyanət eləyən insanlar idi. İlk öncə mən onu vurğulamaq istəyirəm ki, 2008-ci il prezident seçkilərində, 2010-cu il bələdiyyə seçkilərində və ən əsası, ən təəssüf doğuran hiss odur ki, 2012-ci ildə bizi uduzduran, bizi hakimiyyətə yəni bizi hakimiyyətə uduzduran insan bugünlərim Marnur rayon icra başçısının müavinidir. Söhbət burada bu mailə gəlir hamıya aydındır. Söhbət burada Çamanlar müəllimdən gedir. İndi bizdə bu 2012-ci ildən bugünkü günə qədər bizə deyirlər ki, siz Marnulda parlament seçkilərində uduzdunuz, ona görə də sizi işlə təmin eləmək biraz geç çəkəcək, biraz yəni belə bir xoşa gəlməz sözlər işləyirik. Bunun səbəbkarı kimdir? Əgər biz uduzmuşuqsa, deməli bizi uduzdurublar. Gərək biz o səbəbkarı axtaraq, biz özümüzü burada qınamalı, bizim heç kimin ixtiyarı yoxdur, gələ burada bizi qınaya. Mən gənə deyirəm, çünki biz 12-ci ildə bir balaca bir komanda aydıq, amma çox böyük bir ürəklə, çox böyük bir fədakarlıqla demokratik hərəkata qoşulmuşduq. 2012-ci ildə, mən qeyd elədiyim kimi, 2008-ci ildə prezident seçkilərində, 2010-cu ildə bələdiyyə seçkilərində və 2012-ci ildə yeri seçkilərində, parlament seçkilərində bizi uduzduran, bizi bu cür repressiyalara məruz qoyan elə Çamanlar müəllim oldu. Hansı ki, həmin Çamanlar müəllim Vahid Milli Hərəkata kömək elədi, bizi uduzdurdu, bütün müəllimlərə əl və əl, bir və bir tapşırdı ki, əgər siz Milli Hərəkatın namizədinə, Milli Hərəkatın prezidentinə səs verməsəniz, siz işdən qovulacaqsınız.
Həmin çamanlar müəllimin bugünkü güncəlif Marlon rayon icra bacısının muavini işləməyi mən belə hesab edirəm ki, bir nömrəli bizə zərbədir və bu demokratik ideyaya, demokratik düşərgəyə, siyasi demokratiya ilə məşğul olan insanlara ən böyük təhqirdir. Bundan böyük bizim millətin və bizim bu komandamızın bir nə bundan cücdü bizə zərbə dəyəsi döydü, ya da bundan cücdü təhqir yoxdur. Çamanlar müəllimi ora qoyan Merab Topçuşvili, yəni Marnur rayonunun icra bacısı bu qədər proseslərdən sonra, bu qədər belə deyək, siyasi gedişatdan sonra məcər o görmürdümü Çamanlar müəllim kimdir və yaxud bugün onun bələdiyyəsində oturan o deputatlar onlar kimdir? Yəni insan bu qədər kör mü olmalıdır ki bu insanları görməyə, hansı ki mən gənə deyirəm, zəhməti keçən xüsusi repressiyalardan çəkinməyən insanları, yəni bizləri bugün çox təəssüf ki günün günorta çağında fanarla axtarıb tapırlar, hələ o da tapsalar da əgər. Bugün rayon, Marnur rayonun bələdiyyə deputatları, misal üçün götürək onları, bələdiyyə deputatları 5-6 adamı çıxmaq şərtindən 95-94% yenə də Milli Hərəkatdan gələn, Milli Hərəkatdan qovulan və Milli Hərəkata xəyanət edən insanlardır. Saakaşvilinin devrində 2013-cü ildən Saakaşvili devrilənə qədər, 2012-yə qədər Saakaşvilinin hökuməti altında duran insanlar, bizə hədə qorxu gələn insanlar, bizə davleynə verən insanlar, bizi repressiyalara, hər cür hücumlara məruz qoyan insanlar bugün gənə bizim başımızın üstündə oturub bizə hökm oxuyurlar. Bunların, bu proseslərin hamısı mən gənə deyirəm, bir nömrəli səbəbkarı Marnur rayon icra bacısıdır. Çünki əgər o cür insanları, o cür milli hərəkatdan qovulan insanları bunun görməməyi, ancaq və ancaq çorluq əlamətidir. Burada bir başqa əlamət yoxdur. Mən gənə qeyd edirəm, bu bizə görə ən böyük təhqirdir, bu bizə görə ən böyük zərbədir və bundan o arası, bundan o tərəfi yoxdur. İndi ümumi belə ictimai söhbət eləməyə artıq bir az insanda ruh düşkünlüyü yaranıbdır. Çünki insanlar artıq 12-ci ildə bu seçki abu havasına, siyasi eyfariyaya qapanan insanlar bugün artıq heç bir gələcək seçkilərə getmək istəmirlər, gələcək seçkilərə getməkdən imtina edirlər. Səbəbi odur. Bir səbəbi, onun ancaq bir səbəbi var, o səbəbi də, yəni biz bunda görürük ki, bəşərlə söhbət eləyəndə, insanlarla söhbət eləyəndə ancaq və ancaq bir məsələyə toxunurlar. O da budur ki, bizə deyirlər ki, siz, yəni bizə nişan olaraq, bizi misal gətirərək deyirlər ki, siz 12-ci ildə, 10-cu ildə, 2007-ci ildə meydanlara çıxdınız. Bu yeni gələn hakimiyyətdən ötürü hər bir şeyi, canınızı, malınızı verməyə hazır olduğunuz nəticə nədir? Əgər sizə qiymət verməyən bir hakimiyyət məcər bizə qiymət verərmi? Bu cür çıxışlar, bu cür sözlər artıq insanları və o cümlədən siyasətlə məşğul olan insanları artıq ruh düşkünlüyünə gətirib çıxardır və nəticəsi də budur ki, həmin insanlar bu gün qalıbdır bir kənarda, qeyri insanlar gəlib çəkiliblər, oturublar icra hakiminin binasında. İşləri də nədir? İşləri heç nə, aylıq almaqla və o bələdiyyədə həftədə bir dəfə əl qaldırıb səs verməklə bu insanlara aylıq gedir. Ancaq bu elə deyil, gərək biz bunun qanunlu tərifini deyək. Əlini qaldırıb səs verməklə insana aylıq verməzlər, əzizlərim. Ora bələdiyyə seçkilərində, ora deputatlara ona görə səs verilib ki, insanların mənafiyini, insanların hüququnu qoruya. Ancaq çox təəssüflər olsun ki, ora düşən hər bir şəxs ancaq öz mənafiyini, ancaq öz hüququnu, ancaq öz cibini qorumaqla məşğuldur. Məlum məsələdir ki, siz də bilirsiniz ki, parlamentdə Gürcüstanda yaşayan Azərbaycanlıların Azərbaycanlılardan ibarət 3 nəfər, yəni əvvəlki kimi 1 nəfər yox, 3 nəfər deputat Marnur rayonunu təmsil edir. Milli Hərəkat Partiyasının namizədi Azər Süleymanov və 2 nəfər Gürcü-Rusu Koalisiyası Hərəkatının namizədləri Mahir Dərziyev və Əli Mamedovdur. Şübhəsiz ki, xalqın ortaq rəyi ondan ibarətdir ki, bu deputatlar haqqında müti
fikirlər söylüyorlar. Ancaq bu xalqın rəyidir. Mənim şəxsi obyektiv fikrim ondan ibarətdir ki, mən Vahid Milli Hərəkat Partiyasının namizədi və parlamentdə deputatı Azər Süleymanovu qoyuram bir kənara. Çünki Azər Süleymanovla biz heç vaxt bir komandada olmamışıq və indi mən onun nə yaxşılığını, nə pisliyinə heç nə danışa bilmərəm. Biz bir komandada olmuşuq Mahir Dərciyevlə, Əli Mamedovlə, çünki onların namizədliyi altında biz idi onlarla kəndlərdə seçki prosesində, seçki kampaniyasında iştirak eləyən, biz idi onların namizədliyini koalisiya onların rəhbər namizədliyini irəli sürəndə onların yerdə namizədliyini dəstəkləyən hamısı biz idik. 12-ci ildə Mahir Dərziyevlə Əli Mamedov bizim komandanın üzvləri idi və bizim namizədimiz idi. Bir misala toxunmaq istəyirəm. Belə bir rəvayət nəql olunur ki, Nuh peyğəmbərin devrində su hər yeri götürən zaman Nuh peyğəmbər ən yaxın silahdaşlarını və özü və silahdaşları bir cəmiyə mindi ki, o sudan xilas olalar. Nuh peyğəmbərin doğma oğlu həmin o suda boğulub ölərkən atasına dedi, ata, bəs mən sənin oğlunam, xahiş edirəm, məni də o cəmiyə mindir ki, mən bu əzab əziyyətdən və ölümdən xilas olum. Allah Taala'dan Nuh peyğəmbərə vəhi gəldi ki, ey Nuh, sənin oğlun sənin əqidənə və sənə iman gətirən insanlardır. O insanlar sənin ailənin üzvləridir ki, sənə iman gətiriblər. Orada boğulub ölən sənin oğlun deyil, çünki o sənə iman gətirmədi. İndi bu burada da var, bu siyasətdə də var belə bir şey. Dünya praktikasına əsaslanmış bir şey var ki, siyasətçinin yaxını, dostu, qardaşı onun doğma qardaşı hesab olunmur. Siyasətçinin yaxını, dostu, qardaşı onun ideyasına qulluq eləyən və onun ideyasından üst-üstə düşən insanlardır. Məsələn, Mahir Dərziyevi götürək, parlament deputatını. Mahir Dərziyevin istənilən aksiyalarında, istənilən debatlarında, istənilən görüşlərində şəxsən mən orada iştirak eləmişdim. Ona görə ki, mənim siyasi ideyamla Mahir müəllimin siyasi ideyası üst-üstə düşürdü. Mən onun ideyasına qulluq eləyirdim və paralel olaraq o mənim siyasi ideyama qulluq eləyirdi. Bu da onu göstərirdi ki, biz artıq bir komandanın, bir ailənin üzvüyük. Ancaq nə oldu? Seçki təbliğat təşviqat kampaniyası başlayandan sona qədər biz, mən və mənim komandam, hansı komandanın üzvüydüm, biz hamımız olduq Mahir müəllimin ən yaxın silahdaşı, ən yaxın dostu. Parlamentdə, yəni seçki qutarandan sonra, parlamentin ikinci, üçüncü, səhv eləmirəmsə, dördüncü sesiyasından sonra Mahir müəllim artıq parlamentin üzvü oldu. Necə olur, parlamentdə daxil olmamışdan əvvəl Mahir müəllim bizə bir dost kimi, bir qardaş kimi, bir sirdaş kimi bütün məsləhətlərini gəlib bizlə bölüşürdü, bütün dərdini, sevincini gəlib bizlə bölüşürdü. Ancaq parlamentdə gedib artıq parlamentin bir üzvü olandan sonra biz Mahir müəllimə görə olduq sadə bir vətəndaş, sıravi bir vətəndaş və bütün elədiyimiz zəhmətlər Mahir müəllimin ağlından çıxmalı oldu. Çox təəssüflər olsun. Burada mən bir şeyə toxunmaq istəyirəm. Biz gərək nəzərə alaq ki, əvvəla biz müsəlmanıq. Biz siyasətə görə və yaxud aylıq, işimizə görə, aldığımız aylığa görə milli dəyərimizi itirməməliyik. Milli dəyəri əgər bir şəxs itirirsə də, deməli bu insan artıq insaniyyətlik dərəcəsindən çıxıb gedib bir kənarda qalıb. Mahir müəllim nə qədər olmasa da insanda bir qəlbdə biraz yumuşaqlıq ola. Deməli sizin qəlbinizdə bu qədər yumuşaqlıq yox uymuşmu ki, sizə görə orada aksiyalarda, kəndlərdə sizə xidmət eləyən, sizin sözünüzü təbliğ eləyən insanlara siz 2 ildir parlamentin deputatısınız, hətta bir dəfə bu 5 qəpiklik konturumuzdan keçib bir zəng eləmədiniz ki, görün mənim yanımda duran insanların ölüflərimi, sağdılarımı və yaxud kefləri nətərdir, halları nətərdir. Mən buradan efirdən vurğulamaq istəyirəm, biz seçki kampaniyamızda bütün kəndlərdə təbliğ eləyəndə elə biri mənim özüm deyirdik ki, təhsildə sizin
təhsil haqlarınızda, yəni maddi və mənəvi cəhətdən biz sizə yardım edəcəyik, biz sizə kömək edəcəyik. Əfsuslar olsun, çox təəssüflər olsun. Mənim özüm o ərəfədə tələbə idim və 12-ci ildə mən universitetimi bitirdim. Mən 12-ci ildə artıq hakimiyyət dəyişib və mənim namizədim parlamentdə deputat oturub, hörmətli Mahir Dərziyev. Dəfələrlə mən ona müraciət elədim, dəfələrlə zəng elədim. Hər dəfə də ma başqa-başqa cür sözlər dedi, başqa-başqa yerlərə ünvanladı, hansı ki onun ma heç bir adiyyəti yoxdur, nə də mənim ona ümumiyyətlə dəxilim yoxdur. Ancaq hansı ki mənim elədiyim xidmət məhz sizə olmuşdu, hörmət Mahir Dərziyev, ancaq siz məni burada yarı yolda qoymağa özünüzə cürət tapdınız. Və bir şeyə də toxunmaq istəyərdim. Mən yenə deyirəm ki, siyasi demokratik hərəkatda insanın dostu, sirdaşı onun ideyalarına qulluq eləyən insanlardır. Bu günlərim 2012-ci ildə Mahir Dərziyevin yanında duran insanlar, Mahir Dərziyevi təbliğ eləyən, Mahir Dərziyevə xidmət eləyən insanlar qalıbdır bir kənarda. Ümumiyyətlə, Mahir Dərziyevin haqqında müxalif fikir danışanlar, Mahir Dərziyevə ümumiyyətlə dəxili olmayan insanlar və yaxud ona yaltaqlanan, ona məddahlanan insanlar gəlib oturublar istədikləri vəzifələrdə. Buna biz nə tər qiymət verək? Buna biz bu işlərlə biz nə tər razılaşaq? Ona görə mən buradan demək istəyirəm ki, növbəti parlament seçkiləri gəlib artıq qapıyı kəsdiribdir və parlament seçkilərində Gürcüstanda yaşayan, yəni Marnol rayonunda toplum olan Azərbaycan xalqı bu dəfə çox ayıq olmalıdırlar və növbəti özlərinin parlamentdə millət vəkilini seçməyə qadirdilər. Ümumiyyətlə, Marnol rayon icra başçısı, gənə qayıdaq öz rayonumuza, öz bölgəmizə, Marnol rayon icra başçısı dəfələrlə görüş keçirib və o görüşlərdə bir mənalı olaraq mövzu nədənsə ondan danışıb və mövzudan kənar həmişə bu insanın dilində əzbər olan bir şuar var ki, mən həmişə gənclərin yanındayam, həmişə istəmişəm ki, gənclər irəli gedələr, yeni-yeni bizim kadrlarımız üzə çıxa və mən əlimdən gələni bu gənclərin irəli getməsi üçün həm mənəvi, həm maddi dəstək eləməyə hazıram. Bu mənim yox, bu Marnur rayon icra başçısı cənab Merab Topçuşvilinin sözlərdir. Mən bir faktı istəyirəm sizin nəzərinizə çatdıram. Təxminən 7-10 gün bundan əvvəl Kənan Nəbiyev, Zauroğlu, Türkiyədə idmanın taekvando üzrə dünya çempionu oldu. Gənc bir insandı, yeni yetmədi. 45-50 kiloqram çəkilərində o insan dünya çempionu oldu və Gürcüstanın bayrağını Türkiyədə dalğalandırdı. Çox maraqlı bir məqama gəlib toxunmuşuq. Nəinki Merab Topçuşvili, hətta Merabın böyründə olan o bələdiyyə sədri və bələdiyyə deputatları, ya bir bölgəmizin dövlət məmurları, onların bizəciyi bir quru zəng edib həmin insana çox sağ ol demədilər. Ki bu insan da bunların o sağ ol sözünə biraz da əhval ruhiyyə toplaya, biraz da güclənə, irəlki belə deyək, yarışlarda daha da güclü çıxış eləyə və bölgəmizin adını qaldıra. Yəni, burada Merab Topçuşvilinin deməsi ki, mən gənclərlə bir yerdəyəm, həmişə istəmişəm onlara yardım eləyəm. Buradan bu sözün deməsi, buradan da bizim Kənan qardaşımıza heç bir maddi, mənəvi, hətta bir quru sözlə də təşəkkür bildirməmək o deməkdir ki, bizim rayon icra başçımızın sözünlə əməli heç də üst-üstə düşmür, heç də o gənclər haqqında fikirləşmir. Onun gənclər haqqında fikirləşməsi, onun gənclər haqqında dediyi sözlər ancaq toplumun arasındadır, ancaq hər hansı bir məclislərdədir, ancaq əməldə bu görünmür. Mən buradan sizin efirdən istifadə eləyərək həmən Kənan qardaşımıza təşəkkürümüzü bildirirəm. Öz təşkilatımın adından çox sağ ol deyirəm. Kənan qardaşıma bildirmək istəyirəm ki, sənin gələcəkdə yarışlarına uğurlar arzuluyuram və istəyirəm ki, Kənan qardaşımız kimi çoxlu belə gənclər irəli çıxsın və o gənclərin
elədiyi hərəkətlərlə o gənclərin yarışda qalib gəlməyi isə bizə, məsələn, əsas verir ki, biz bilək ki, bəli, bizim Azərbaycan xalqının belə cəsur evladları var. Ancaq bu tərəfdən baxsaq, məncə nə deyirəm, başda merab olmaq şərtindən Marlon rayon icra hakimiyyətində işləyən vəzifədə olan hər bir məmurun, belə deyək, haqqı idi ki, Kəran qardaşımıza bir-bir tək-tək əlbə-əl zəng eləsin, hətta onu bir məclisə çağırsınlar və toplumun içərisində Kəran qardaşımıza bir hədiyə versinlər. Bunu bunlar eləmədi. Bunu bunların eləməməyi cənə özlərinə ləkə vurmaqdır. Kəran qardaşımızın timsalında olan bütün müəyyən bu uğurlara nail olan insanlara bunların çox sağ ol deməməsi və bizi kimi, məsələn, aktiv olan insanların yenə də kənarda qalması artıq sıravi vətəndaşları və bizi özlərinə qarşı müxalif fikir söyləməyə vadar eləyirlər. Bizi yenə də müxalifətdə olmağa vadar eləyirlər. Ancaq biz buradan bildirmək istəyirik ki, artıq daha bəsdir və xahiş yox, tələb eləyir ki, Marlon rayon icra başçısı bir nəzər salsın. Kimin əziyyəti nə qədərdirsə də əziyyətinə görə haqqını versin. Ümumiyyətlə, gənclər haqqında əgər söhbət olursa da, elə mənim özüm həmin gənclərin sırasındayam, mənim özüm gəncəm. Bir misalı, gənə bir faktı istəyirəm, bugün burada açıqlayam. İstənilən hər bir gəncin orta məktəbi, orta təhsili başa çatandan sonra ali təhsil almaq üçün ali dərəcədə olan universitetlərə yollanırlar və hər bir gənc, o cümlədən də mən öz gələcəkdə, belə deyək, taleyi barədə özü yol seçir bu gəncin. Görək, o seçdiyi yolda, bunun qabağında olan bariyerləri əgər özü xüsusi keçirsə də, buna maneçilik, yəni dövlət tərəfindən bir maneçilik və yaxud bir kömək varmı, yoxsa yoxdurmu? Belə götürək, mən uzun müddət həqiqətən özümün də istədiyim buydu ki, demokratik düşərgədə çalışam, biraz demokratik düşərgənin abu havasını yaşayam. Ona görə də artıq 7 ildir ki, mən siyasətdəyəm. Düzdür, siyasətdə yaş söhbəti yoxdur, ancaq bəzi siyasətçilərə baxanda mən hələ onlardan çox-çox yaşda kiçiyəm. Onlara nisbətdə dünya görüşüm hələ azdır. Və onlara baxanda da siyasi mövqeyim hələ demək olar ki, bir balaca kiçikdir. Ancaq baxın, mən 2007-ci ildən artıq demək olar ki, bu günə qədər yenə çıxışlarla və meydanlarda olan bir insanam. Ancaq mənim buradan yenə də sualım var. Məsələn, Marlon rayon icra başçısı. Əgər deyirsə də, mən bu gənclərlə yardım edirəm, gənclərə kömək edirəm. Onun nə tarif, hələ indiyənə kimi məni və mənim timsalımda olan hətta yaşlı insanları da düşündürən bir məsələ var. Nə tarif ola bilər ki, Qamsaxurdiyanın vaxtından, yəni 91-92-ci ildən bugünkü günə qədər Marmon rayon icra hakimiyyətində oturan işçilərin heç biri dəyişilməyib. 2012-ci ildə 700 min adam paytaxt Tiflisdə azadlıq meydanında çıxıb Saakaşvili hakimiyyətini devrəndə bunlar ora nəyə görə çıxmışdı? Biz nəyə görə müxalifətdə idik? Ona görə ki, insanlar təzə nəfəs istəyirdi, təzə ruh istəyirdi, təzə kadr istəyirdi. Çünki artıq bezmişdilər, bir insan 9 ildə hakimiyyətdədir. Kimin nəsə işi düşür, elə vəçinə bu adam. İnsanlar artıq bundan bəlkə də yorulmuşdular, dəyini dəyişiklik istədilər, təzə bir kadr istədilər, gənc olsun, yaşlı olsun, amma bir təzə bir kadr istədilər. Nə tər oldu, dəyişiklik oldu, yenə də həmin 9 il orada oturan təzdən dəyişilməyi o oldu ki, aşağıki otaqdan çıxdı uxarçı otağa. Dəyişiklik bir dənə o oldu ki, ikinci mərtəbədən üçüncü mərtəbə qalxdılar. Bunların dəyişikliyi oldu. Məsələn, Kamanlar müəllimin belə deyək, timsalında olan orada cürbəcür insanlar. Hansı ki, mən yenə deyirəm ki, 9 il Vahid Milli Hərəkatda bunlar xidmət elədilər. Sonra 9 ildən sonra keçdilər iqtidara, yəni
bunlara xəyanət elədilər, keçdilər yeni hakimiyyətə. Və bunlarla paralel olaraq yeni hakimiyyətə keçən insanların bir qismi də budur ki, bu hökumətə heç bir xidməti olmadan, bu hökumətə heç bir əziyyəti olmadan ancaq və ancaq yaltaqlıqla, məddahlıqla və özünü səsküylə göstərməklə yeni hakimiyyətdən vəzifə almaq istəyən şəxslər çox mürəkkəb halda da bunların işi alındı və vəzifəyə gəldilər. Mən burdan sual eləyə bilərəm ki, elə bax o Marmur rayonunda icra hakimiyyətində işləmək bir dənə Çamamlar müəlliməmə aiddir. Və yaxud bir dənə orada olan bu Elşən Həsənova aiddir. Misal üçün, o digərlərinə aiddir. Kişi, əgər söhbət dəyişiklikdən gedirsə də, vaxtı da demokratik ölkədə dünya praktikasına əsaslanmış iki şey var. Bir var inqilabi dəyişiklik, bir var demokratik dəyişiklik. Demokratik dəyişikliklə inqilabi dəyişikliyin arasında heç bir fərq yoxdur. İnqilabi dəyişiklikdə qan yolundan hökumət ələ keçirilir, demokratik dəyişikliklə demokratiyilə, yəni qansız, xatasız, balasız bu komanda gedir, yerini verir bu komandaya. Və yaxşı, bizdə əgər 12-ci ildə demokratik şəkildə dəyişikliklər oldusa da, hanı bu dəyişikliklər? Bu dəyişiklikləri mənə kim göstərə bilər? Bu dəyişikliklər mən bayaq vurguladığım kimi belə oldu. İkinci mərtəbədə oturan insan qalxdı, getdi, üçüncü mərtəbədə otdu. Heç bir dəyişiklik yoxdur. Dəyişiklik onda ola bilərdi ki, 12-ci ilə qədər olan insanlar çəkiləydi, durardı bir kənarda, 12-ci ilə qədər meydanda olan insanlar gələrdi hakimiyyətə. Bax, bunda olardı demokratik dəyişikliklər. Əgər bu da yoxdursa da, insan bu hakimiyyətə, bu hökumətə artıq etiqadını, ümidini itirib və hələ də ki, itirə-itirə gedir. Əgər qaldı bu gənclərə Marmur rayonunda xüsusilə də, yəni həm Gürcü, həm Azərbaycanlı gənclərdə həqiqətən onların talantısı, yəni savadlısı olanlar var, amma heç biri bu dəqiqə ortada deyillər. Çünki onlara hakimiyyət tərəfindən heç bir nə maddi, nə mənəvi bir dəstək yoxdur ki, bu gənc istədiyi və o elmini ortaya qoya bilsin və gələcəkdə özünə konkret olaraq bir yol seçə bilsin. Gərək bizim rayon məmurları, bizim bölgəmizin məmurları istənilən bir gənclə söhbət eləməlidirlər. İndi birini qov keçək birinə. Məsələn, Marmur rayon icrabatçısı. Bunu tərif eləsək, bunun tərifi çıxır ki, yəni rayonun icrabatçısı heç olmasa rayonda yaşayan əhalinin 50%-ni tək-tək tanımalıdır. Və rayonun əhalisi öz rəhbərini, öz rayonun rəhbərini 100% tanımalıdır. Bu, qanun bunu belə deyir. Ancaq bizim rayon icrabatçımız çox təəssüflər olsun ki, öz rəhbəri elədiyi rayonda yaşayan insanların heç birindən xəbəri yoxdur ki, kim necə dolanır, kimin bu hökumətdən istədiyi nədir, kimin narazılığı nədir, kimin razılığı nədir. Bizim rayonumuzun icrabatçısı ancaq və ancaq o böyründə olan yaltaqlarla, məddahlarla və belə deyək ki, özlərini səsküylə buna göstərib vəzifəyə gəlmiş insanlarlandır. Onun tanıdığı bir dənə olardı. Başqa bunu heç kim maraqlandırmır. Bizim gənclərimiz üçün, bizim hətta belə deyək, 40-ı keçən yaşı olan, vəzifədə olmayan savadlı insanlarımız üçün bizim rayon rəhbərimiz heç bir onların gələcəyi üçün addım atmayıb, innən belə də o həmin addımları çətin ata. İnsanların mövqeyi dəyişilməyi haqqında və partiyaları tez-tez dəyişmək haqqında kimin partiyası hakimiyyətə gələrsə də bu öz partiyasını qovub hakim partiyaya getməyi artıq insanlarda belə bir abu hava yaradıb ki, bu insanlar sanki belə də biraz da öz kəndçi vari söhbətimizi eləsək, yəni bu insanlar maska taxmış hesab olunur. Maska taxan da biz əgər geridən baxsaq görərik ki, maskayı elə eyni adamlar taxır. Elə eyni adamlar bu gün bu maskayı taxır, sabah o biri hakimiyyət gələndə bu maskasını soyunur, gedir, o biri maskayı taxır. Yəni, mənim özümə də maraqlıdır. Bu maskayı taxmaq elə ancaq bunlara mı aiddir? Bir gəlin, görək, bey, o maskadan bir qırağada paylayın, görək, bir bu maskayı hər hansı bir ya bir cavan, ya bir gənc taxsın, bir təcrübədən keçsin, görək bu maskayı taxmaqla bu insanın axırı hara gedib çıxır. Bu da bir şey də var. O maska bunlara hardan gəlib çıxır? Əgər tükəndə o maska satılırsa da, hamımız gedib ala bilərik o maskayı o tükəndən. Cavab budur. Yəni,
sual bu cür idi, cavab budur. Cavab budur ki, bəli, əlbəttə ki, maska taxmaq ancaq və ancaq eyni insanlara xas olan bir şeydir. Çünki bizim bölgəmizdə, rayonumuzda işsiz qalan və bu meydanlara çıxıb heç bir işlə təmin olmayan insanların namusu, qeyrəti icazə vermir ki, o maskadan bunlar da taxsın özlərinə. Çünki o maskayı taxanın artıq kimliyi bu elə, bu xalqa məlumdur. Əgər o maskadan taxmalı olsaydıq, onu biz sizdən qabaq taxardıq, məsələn. Mən bu sözümü o insanlara şamil eləyib deyirəm. Bu bizim şəhnimizə, bu maska bizim şəhnimizə aid deyil. Çünki bizim qeyrətimiz, bizim şücayətimiz imkan vermir ki, o maskadan taxaq, biz də hər hansı bir işlə, məsələn, təmin olaq. Məsələn, bu yaxınlarda deyəndə ki, sonuncu bu bələdiyyə seçkilərindən əvvəl hakim iqtidarın bir nümayəndəsinlə mən belə teledebat formada dialogdaydıq. Mən ona, o əvvəl Vahid Milli Hərəkatdaydı. Vahid Milli Hərəkat devriləndən sonra keçdi hakim Gürcü-Arzu koalisiyasına. Mən ona belə bir sualla müraciət ünvanladım. Dedim, qardaş, bax sən burada Milli Hərəkatın hakimiyyətdə olduğu devirdə sən onlarla bir yerdəydin. Elə ki, onlar çıxdı, bu təzəsi gəldi, keçdin ora. Deməli, səndə ki, bu xüsusiyyət var, keçidlərin izini sən bilirsən. Dedim, onda demək olmaz, birdən hakimiyyətə növbəti üçüncü qüvvə, yəni xanım siyasətçi Nino Burcanaziz gələ, get vaxtcan orada da özünə yer elə. Çünki keçidin hasanda olsun, da uçeritə düşməyəsən, gözləməyəsən ki, mənim növbəm, havaq gələcək, mən ora havaq keçəcəm. İndidən o plan və proqramını tut, keçidini hazırla. Çünki etibar yox da indi bu Süleymana qalmayan dünya heç kimə qalasıdır. O cümlədən bu hakimiyyətə. Ona görə yəni mən ona dedim ki, ola bilər bu hakimiyyət gedə növbəti üçüncü, heç məsələn, heç o olmasa, yəni Burcanac olmasa, növbəti üçüncü bir qüvvə gələ, ora bir keçidini hazırla. Çünki sən artıq bu maskayı taxıb, keçid-keçid, piləkən-piləkən qalxmağa alışmış bir insansan. Sənə bu eldə, obada ancaq və ancaq maska taxan kimi baxırlar. Əgər, gözəl sual idi, əgər o maskayı biz taxmalı olsaydıq, əlbəttə ki, biz bunu vaxtından əvvəl taxmış olardıq, elə Saakaşvilinin vaxtında taxmış olardıq və Saakaşvilinin özündən də iş istəmiş olardıq və işlə təmin olunmuş olardıq. Əgər bizim bugünkü günə qədər, hətta bizim xidmət elədiyimiz, bizim o aç, suz, yorğun vaxtımızda meydanlarda olan kiməsə xidmət elədiyimiz adamlarla biz iş tələb eləmiriksə, deməli bizə bu maska geyinmək bizə şamil olunmuyub. Bizim namusumuz, bizim qeyrətimiz imkan vermir, biz o maskadan istifadə eləyək. Maska ancaq və ancaq, necə deyərlər, bu sözlü gülləsini tapıb, maska da gedib öz yəsini tapıb, elə o onu geyinməkdən həzz alır, maska da onun başına taxılmaqdan həzz alır. Bu da ikinci bir məntiqi bir variant yoxdur. Bilirik ki, maska taxmaq ancaq və ancaq bu teatrlarda və belə deyək ki, kinolarda və s. yəni məclislərdə, tədbirlərdə olur. Ancaq siyasətdə niyə maska taxmalısan? Sual budur ki, nəyə görə siyasətdə insan özünə maska taxmalıdır? Mən onu vurgulamaq istəyirəm ki, yəni 2012-ci ildə artıq hakimiyyət dəyişiriləndən sonra yeni hakimiyyətə 3 qrupda, 3 etapda insanlar daxil oldu. Onların biri və birincisi bu hakimiyyətin gəlişindən istifadə eləyərək və bir müddətdə o keçid devrindən istifadə eləyərək bu hakimiyyətə yaltaqlıq, məddahlıq eləyən insanlar, hansı ki ondan qabaq bu hakimiyyətin gəlişini istəmirdilər. Bu hakimiyyətdə, bu hakimiyyətin gəlişini istəyən insanlara hədə qorxularla, tutulmaqla, repressiyalarla çıxış eləyən insanlar bu hakimiyyət gələn kimi özlərini yaltaqlıq, məddahlıq halına salıb bu hakimiyyətdən vəzifə aldılar. Bir qismi budur, bir qrupu budur. İkinci qrupu özlərini möhkəm bir səsküylə göstərməklə heç bir meydanda olmayan, heç bir tədbirlərdə olmayan, heç bir görüşlərdə olmayan və paralel olaraq özünü o meydanda adlandıran insanlar, o görüşlərdə olan insanlar, ikinci qrupda bu insanlardır ki, gəldilər bu hakimiyyətə daxil oldular və özlərini işlə təmin elədilər. Üçüncü və ən ləbüd, ən gülünc
vəziyyət bundadır ki, həmin o maska taxan insanlar. Necə ki, həmin insanlar Şvernadzenin, yəni ex-prezident Şvernadzenin devrində Şvernadzenin komandasında çalışırdı. Saakaşvili gələndə həmin o maskadan, dediyimiz maskadan istifadə elədi. Daxil oldu Saakaşvilinin milli hərəkatına və 9 il Saakaşvilinin hakimiyyətində çalışdılar. Və Saakaşvili gedəndən sonra, yeni hakimiyyət gələndən sonra artıq o maskayı geyinməyin vaxtı çatmışdı. Bir də o maskadan geyindilər, keçdilər bu tərəfə. Həmin üçüncü insanlar da, üçüncü qrup insanlar bunlardı. Yaxşı, özə böyük-böyük vəzifələrdə özləri üçün iş alıblar. Belə bir sual ola bilər ki, bu maska taxmaqla, maska geyinməklə ictimaiyyəti, ölçüyü, vətəni hara qədər aparmaq olar? Hara qədər bu maska halında biz gedə bilərik? Ümumiyyətlə, bu filmlər, indi biz filmlərə baxırıq, bəziləri internet vasitəsindən, bəziləri televizor vasitəsindən. Filmdə də olur, bu maska geyinib, məsələn, kriminal bir insandır, maska geyinib adam öldürür və yaxud maska geyinib kimsə qorxudur. Hətta o fantaziyor filmlərdə belə sonda rejissor həmin insanın maskasını açdırır ki və ona baxanlara bildirir ki, bax, maska taxan məhz bu insan idi. Çox güman ki, bunların da maskası ha vaxtsa da açılmalıdır və xalq bilməlidir ki, hə, sən demə, bizi uçuruma aparan, bizi bu devlətdən uzaq salan insanlar bu insanlar imiş. Bunu siyasətlə məşğul olanlar, siyasətçilər, artıq bu meydanda olanlar bilir ki, bu maskayı taxan kimlərdir, ancaq sıravi vətəndaşların ola bilər 30% bilə 70% bilməyə. Və yenə deyirəm, o rejissor kinoda onların maskasını axırda açdığı kimi, bu hakimiyyətində rəhbəri sonda bu insanların maskasını açacaq və onun öz xalqının nümayəndəsinə məcbur olub görsədəcək ki, səni uçurma aparıb maska geyinən özünü qələmə verən insan budur. Buna görə biz hesab eləyirik ki, istənilən, məsələn, rayon rəhbəri, o cümlədən bizim rayonumuzun rəhbəri əlini yerə möhkəm vurmalıdır, bərk vurmalıdır, onun sözünün qüvvəti olmalıdır, onun sözünün belə deyək zaftası olmalıdır ki, o böyrünə başına bir az özünün gücünü görsə də və öz gücündən istifadə eləyərək ona onun yanında olan o maska taxanları, o yaltaqları, o məddahları, özlərini səskinlə göstərməklə bunun böyrünə gəlib çıxanları artıq yavaş-yavaş. Çünki bizi yaxın müddətdən parlament seçkiləri gözləyir, rayon rəhbəri bunları yavaş-yavaş kənarlaşdırıb, o özünə lazım olan, o meydanlarda qalan, kəndlərdə görüş keçirən, heç bir repressiyalardan çəkinmən insanları yanına almalıdırlar. Bu variant budur. Və bu paralel olaraq bizim parlamentdə olan deputatımız da, məsələn, əgər istəyir ki, 2016-cı ildə yenədən Marnur rayonunda özünü majoritar halında namizəd göstərsin, artıq belə deyək də, daşı ətəyindən tökməlidir, olan olub keçən keçib, artıq indisə də yazıq bu Azərbaycan xalqının heç olmasa qayğısına qalmalıdır. Niyə mən bölgəmizin xalqına mən yazıq deyərək müraciət edirəm? Çünki əgər dərindən bizim axsaqqallarımız, bizim ziyalılarımız, bizim müəllimlərimiz, bizim hüquqşünaslarımız dərindən analiz eləsələr görərlər ki, doğrudan da biz yazıq Azərbaycan xalqıyıq. Ömrü boyu möhtəc olmuşuq, kimisə də tərifləmişik, kimisə də hakimiyyətə gətirmişik və o hakimiyyətə gətirdiyimiz adam bizi arxadan zərbə vurub atıb kənara, qıraq bir qeyri-Azərbaycanlı və yaxud qeyri bir dostu, yoldaşı olan insanı gətirib böyründə nə tər lazımdır, məsələn, yaşıl işıq yandırıb hərəkət elədirir. Ona görə biz, məsələn, mən özümü və öz komandamı bu cəhətdən yazıq adlandırıram. Yaxın keçmişdə, yəni yaxın günlərdə Marnur rayonunun ən böyük kəndi olan Sadaqlı kəndində Marnur rayonun icrabatçısının göstərişinlə orada gənclərdən və müəyyən yaşlı insanlardan, qeyri-hökumət təşkilatlarından və s. və ilaxır bir məclis keçirildi erkən evliliklə bağlı olaraq. O məclisin belə deyək, niyyəti və hədəfi nə idi? Deməli, hamıya məlum olduğu kimi, yaxın keçmişdə Saqarıcı rayonunun Qaraçöp kəndində
iki gəncin indi mən o məsələnin dərinliyini bilənmərəm, ancaq bu sosial şəbəkələrdə və aldığım informasiyaya görə iki gənci bir-birlərini seviblər və axırda müəyyən bir belə deyək, nəzarəti itirmə əsasında oğlanın, gənc oğlanın ölümünə səbəb oldu. Yəni bu, biz belə baxanda bu erkən evlilikdə qətl hadisələri və xoşa gəlməz hadisələr haradasa bir 50 ildən, 100 ildən bir olan bir şeylərdir. Bunu Marno rayonunda, yəni Sadaqlı kəndində keçirməyin məqsədi nədir? Əgər bu iş olubsa da Saqarizo rayonunun Qaraçöp kəndində, oradan 200 kilometr qıraqda duran, 200-250 kilometr qıraqda duran Sadaqlı kəndində onun keçirməyinin, keçirilməsinin məqsədi, hədəfi, niyyəti nədir? Əgər bunu resurs, hər hansı bir devlət rəhbəri, o cümlədən Marno rayon İcra rəhbəri ürəyi belə yanıbsa da, bu erkən evliliklə, bu tez-tez nikahı pozan gənc ailələrə ürəyi belə yanırsa da, bunu elə gedəkdi həmən hadisə yerinə. Necə ki, bu inkişaf eləmiş ölkələrdə biz baxsaq görərik ki, nəinki qətl hadisəsi, nəinki fövqəladə vəziyyətlər, elementar bir böyük bir yel əsəndə və yaxud böyük yağış yağanda dərhal dövlət məmurları, dövlət rəsmiləri hadisə yerinə gedərlər və hadisə yerindən, məsələn, intervyu verərlər, hadisə yerindən suallara cavab verərlər. Ancaq bizim rəhbərimiz gördüyümüz kimi Saqarizo rayonundan 250 kilometr qıraqda olan Sadaqlı kəndində bu suallara cavab verməyə özünə rəva bildi. Mən cənə deyirəm, əgər münasizisi rayon rəhbərinin ürəyi yansaydı, elə gedərdi ora Saqarizo rayonunda Qaraçöp əhlindən, orada bizim millətimizin nümayəndələri yaşayır. 40, səhv eləmirəmsə 37-40 milyona yaxın, 37-40 minə yaxın orada azərbaycanlılar var. Böyük bir ildi, ağır bir ildi. Elə gedərdi orada, məsələn, suallara cavab verərdi. Orada bu evliliyin erkən olması və yaxud ortada və yaxud sonra olması suallarına cavab verərdi. Bunun Sadaqlıda keçirməyinin məqsədi nə idi? Bu hələ heç kimə aydın deyil. Məsələn, qayıdaq ona. Əgər bugün Merab, hörmətli cənab Merab Topçuşvili Sadaqlıda bu erkən evlilikdən danışırsa, deməli buna ürəyi yanırsa da, bu elementar bir şeydir. Deməli, Marno rayonu, rayonun özü və Marno rayonun 73 kəndinin bütün problemləri irəldən qış gəlibdir, bunlar hələ fikirləşirlər, mən qazımı yandırayım, odunmu yandırayım, odun da vəbşə yoxdur, varsa da çox bahadır. Yəni, insanlar, məsələn, orta stabil aylıqla 300-400 lariyə, ən çoxu 500 lariyə işləyən, maaş alan insanlar fikirləşir ki, məsələn, mən bunu evladıma mı verim, ailəmə yemək mi alayım, yoxsa özüm mü geyinim, yoxsa bu qazın, şığın, bu sosial kommunalın pullarını mı verim? Yəni, bu cür problemlərdən sonra, bu cür işsizlik problemindən sonra kimisinin doğması qərib illərdə qalıbdır. Bütün bu problemlər qoyuldu bir kənara, yəni bu problemlər avtomatik öz-özündə həll olundu, qaldı bir dənə problemimiz erkən evliliklə bağlı. Gör bunlar, gör bu icra hakimiyyətində olan məmurlar bu xalqı nə vəziyyətə gətirib salıblar ki, camatın bu boyda problemi qalıb bir kənarda erkən evliliyin dərdini çəkir bu camat. Erkən evlilik, yəni sən artıq o cür özünə bəraiyyət qazandırıbsan ki, sən gəlib xalqın ailə qurmasına da hətta müdaxilə eləmək istəyirsən ki, indi qurma, sonra qur və yaxud sonra qurma, indi qur. Yəni, bu artıq, bu bilirsiniz mi necədir, artıq bu çox müti, çox gülünc, çox mürəkkəb bu bir senaridir. Buna qədər biz bu gülünc senariləri görmüşdük, bu bəlkə də nöqtə qoydu bu senari, bilmirəm, ancaq belə başa düşürəm ki, əgər bu işdə baş verirsə, deməli bu gülünçlü senarilər hələ bir növbəti parlament seçkilərinə qədər davam eləyəsidir. Yəni, xalqın deməli, bütün iş, güc, hər şey normaldır, hər insan öz-özündən razıdır, öz qonşusundan razıdır, öz dostundan razıdır, yəni problem cəhətdən hər bir şey təmin olunub, yeri yerinə alıb, bir dənə bizim qalıb evlilik vəziyyətimiz, onun dahası ki, cənab Merab Topçuşvili Sadaqlı kəndində böyük bir məclis qurdu, öz də orada çıxış elədi. Ancaq xeyr, əzizlərim, gərək biz bilək ki, evlilik
əgər iki gənc ailə qurursa da, təbii ki, Allah xoşbəxt eləsin. Həm də o gəncin ilk öncə valideynləri onun üstünə düşür. Gedirlər, bir-birini axtarırlar. Əgər bunların nətər quşu bir yerdədirsə də, yəni qismatları varsa da, Allah bunları, uca Allah bunları bir yerdə cəmləşdirirsə də, təbii ki, bunlar ailə qurmalıdırlar. Təbii. Yəni, bu icra hakimiyyətin gedib onlara müdaxilə eləməsi ki, yox, bu yaşda evlilik qurmun, filan yaşda evlilik qurun və yaxud filan yaşda qurmun, indi evlilik qurun, bu artıq onun bu gənc ailələrə ancaq və ancaq müdaxiləsidir. Yəni, artıq bütün hüquqlar əldən alınıb bir dənə bu hüquq qalmışdı, onu da Mirab Topçuşvili, yəni, belə deyək, gülməli də çıxsa, camatın belə deyək, ailə qurma hüququnu yavaş-yavaş əlindən almağa doğru hərəkət eləyir. Mən bildirmək istəyirəm ki, yəni artıq vaxtımızın məhdud olmasından da istifadə eləyərək bunu bildirmək istəyirəm ki, biz öz komandamızla birlikdə, öz regionumuzda 12-ci ildə Gürcüstanın belə deyək, keçmiş baş naziri və hətta biz onu günü-günkü günə qədər xilaskar adlandırırıq. Cənab Bicina İvanşvilinin tərəfində olmuşuq, onu dəstəkləmişik. Bugün gənə onu dəstəkləyirik və indən sonra gənə dəstəkləyəcəyik. Bizim ancaq mübarizəmiz onun bugünkü məmurlarındandır, hansı ki, səhvən qoyulmuş məmurlardır, hansı ki, biz onu artıq efirimizdə dedik. Sonunda mən onu bildirmək istəyirəm ki, mən sizə və bu kanala, bu kanalın rəhbərliyinə, təsisçilərə çox sağ olun və minnətdarlığımı bildirirəm ki, yəni camatın ürəyini açmağa, evdə oturub çox sualları olanlar ancaq bu kanaldan, bu efirdən öz suallarına cavab tapırlar. Və bir daha bildirmək istəyirəm ki, biz həmişə Gürcü-Azərbaycanlı dostluğunun tərəfdarı olmuşuq. Heç vaxt biz özümüzə xüsusi bir yol seçməmişik, nə də seçmərik. Sonda onu bildirmək istəyirəm ki, gərək biz həm bölgəmizdə, həm vətənimizdə, yəni indi söhbət ancaq Marmur rayonundan getdi, bura mən əlavə eləyərdim Qardabani rayonunu, Bolnis, Dumanis, Tetriçqaroy rayonunu, Zalqa, məsələn, Sagarico rayonu və ümumiyyətlə lap paytaxt Tiflis olsun, Rustavi olsun, ümumiyyətlə bütün Gürcüstanın bölgələrində arzum odur ki, insanlar biri-birinlə mehriban yaşasınlar. Biz həmişə Gürcü-Azərbaycan dostluğunun tərəfində olmuşuq. Heç vaxt özümüzə xüsusi bir yol seçməmişik. Həmişə Gürcü xalqından, Azərbaycan xalqının bir yerdə olmasını dəstəkləmişik, bunu istəmişik. Və mən söhbət burada ancaq bizim regionumuz Marnoldan getdi. Mən bura əlavə eləyərdim Qardabani rayonunu, Tetriçqaro rayonunu, Bolnis, Dumanis rayonunu, Zalqa rayonunu, o cümlədən paytaxt Tiflis şəhərini, Rustavi şəhərini. Ümumiyyətlə Gürcüstanı bölgələrə bölmək istəmirəm. Gürcüstanın hər bir bölgəsi bizim üçün şirindir. Arzım odur ki, Gürcüstanda yaşayan xalqlar millətçiliyindən asılı olmayaraq biri-birinlə mehriban olsunlar. Heç kimin arxasınca nalayiq sözlər deməsin və mehribançılıq bizi bir araya gətsin. Sağ olun, minnətdaram.